Mən xahiş edirəm bu şəkili görür. Bunu mən ulu nənələrim, babalarım, atam, əmlərim böyük Oğuz eli olan Dərələz mahalının Zirək kəndində yaşayıblar. Elə bil ki, orada müharibə ərəfəsində müharibə abı havası varmış. O vaxtı 39-cu ildə şəkilin arxasında çəkilmə tarixi var. 39-cu ildə düşüblər bir dağın arasında çəmənliyə, səfalı bir yerdə bütün o kəndin demək olar ki, əksəriyyət ailə üzvü şəkil çəkdiribdi. İndi şəkil çəkənlərimiz bu qədər texnikanın bu qədər inkişaf elədiyi vaxtında çox nadir halda bir 20-30 uşağı birdən yığıb onun önünə çəkdirə bilirik. Amma burada siz diqqətlə saysanız, haradasa 180-200-ə yaxın insan var. Onların hamısının üst cizgiləri də bilinir. Ən axırıncı sırada dayananlar da hətta üzləri seçilir. Yəni ki, adam fikirləşir ki, 39-cu ildə bu cür texnika haradaydı ki, hansı sənətkar idi ki, 200 adamı, 180 adamı yığsın, iki dağın arasında o şəkili çəkdirsin. Ondan sonra siz orada o geyimləri bayaq götürdünüz, yəqin ki, onu görəcəklər kadrlarda. Deməli, onların əlində elə geyimlər var ki, deyirlər ki, əşi, o tərəfin adamları belə filan, geyimləri belə idi, sonra belə oldu. Amma orada elə onların içində elə cavan, gəlinlər, qızlar var ki, onların əlinin paltarı bax bu şəkildə, tarixi bir şəkildir. Onların əlinlərinin paltarı elə bilirsən ki, keket qaynazaqla, çox modalı, çox nə bilmək, dövrünün müasir vaxtına uyğun, hamısı qızıllı, nə bilim, nətər belə, belə insanlardır. Bu mənim ən yaxın ürək dostumdur. Ömür boyu bacıdan artıq istədiyim, bacının səviyyəsindən də artıq istədiyim. 40 illik bir ömür dostluğumuz var. Daha o elə bilə nəsə təmənnalı bir dost olmuyor, təmənnasız bir dost. O da məndən ötəri canım verməyə hazır, mən də ondan ötəri iki qat canımı verməyə hazır olduğum bir adamdır. Bu mənim böyük bacımdır, bu da mənim uşaqlığımdır. Bu da yenə bu şəkildə də biz iki dostluq. Biz hətta küçəndə də bir-birimizdən, hansı sözünsə üstündə bir oxumuşuq birinci sinifdən ta axıra qədər. O əlaqəni son də indiki vaxta qədər də davam elətdiririk. Həkim də özü də. Deməli, hətta biz elə olubdur ki, gənclər idik də, nəyisi üstündə bir-birimizdən inciyirdik. İnciyir küçəndə də biz başqaları bilməsin deyibə, elə yan-yana gedərdik. Danışmaya-danışmaya, barışana qədər yan-yana addımlayardıq. Bu da mənim, deməli, mənim qardaşımın şəkilidir. İndi o qardaşımın haradasa 60 neçə yaşı var. Bu bizim evdə olan böyük bir tarixi sənət əsəriydi. Bunu mənim ulu nənələrim qədim İrəvan şəhərində, elə bil ki, Zilfinaz nənəm, Nabat nənəm, hansı ki, onların da özünün ulu nənələri ilə barabar cavan vaxtı. Onları toxuyublar. Onlar öləndə haradasa 80-90 yaşı vardı. Onlar bu xofsuz vərniydi. İki rəngdən istifadə olunan iki rəngin qarışığından istifadə olunan rəng idi. Ömür boyu ermənilər onun üstündə bizlə mübahisə aparıblar, mübahisə salıblar. Hətta onu özlərinin maddi mədəniyyət əşyası kimi sübut eləməyə çalışıblar. Hansı ki, onu mənim ulu nənələrim toxutmuşdu. Hətta bizim evdə o erməni müsulman bu son iki dövrdə gəldi atamın bir dostu, onu ondan aldı, götürdü, getdi. Ondan sonra onu müzeydə göstərdilər. Anam onu deməli, evin yuxarı küncündən vururdu, düz düşürdü polun taxtasının üstünə. Axırı da gəlirdi, hər tərəfdən belə balaca bir hissə qalırdı divar.